Bu bərnamədə sizinlə ayıq olmaqdan danışacağam. İncilin çox yerlərində görürük ki, İsa söhbətlərinin arasında tövsiyə edir ki, ayıq olaq. Xüsusən də bu sözü həyatının axır günlərində çox deyirdi. Biz bu ayıq olun tövsiyəsini daha çox o zamanlar görürük ki, İsa yeryüzünə təzədən gələcəyindən danışır. Mərqosun yazdığı İncildən bu mətnə bir qulaq asın. İsa belə deyir. Diqqətli və oyaq olun. Çünki o zamanın nə vaxt olacağını bilmirsiniz. Burada İsa öz gələcəyindən danışır və deyir ki, bu qürbətə gedən bir adamın vəzinə bənzər. Evindən ayrılan vaxt, evinin ixtiyarını nökərlərinə verib, hərəyə öz işini tapışırdı və qapıçıya da əmr etdi ki, oyaq qalsın. Siz də oyaq qalın, çünki ev sahibinin nə vaxt gələcəyini bilmirsiniz. Bilmirsiniz, axşam gələcək, yayınki gecə yarısı. Xoruzların banladığı vaxt gələcək, yayınki səhər. Olmasın, gəlib sizi yuxuda tapsın. Sizə dediklərimi hər kəsə deyirəm. Oyaq qalın. İsanın dediyi bu məsəldə ehtiyatlı olmağı görürük. Gözləməyi həm də məsuliyyəti. Amma bunların hamısından çox İsa bu mətləb üstündə təkid edir. Oyaq qalın. Niyə? İsa deyir, çünki o zamanın nə vaxt olacağını bilmirsiniz. İsa onlara demişdi ki, onun təkrar yerə dönəcəyi zamanın nə vaxt olacağını heç kəs bilmir. Hətta göylərin mələkləri də, hətta o özü də bu zamanı fəqət ata pərvərdigar bilir. Heç kəs bilmir ki, İsa nə zaman yerə qayıdacaq. Hətta pərvərdigarın huzurunda duran mələklər də. Onun üçün də lazımdır ki, İsanın şagirdləri daim ayıq və oyaq. İsa məsəldə onlara aydınladır ki, ayıq olun, çünki sizə iş tapışıran ağa gəlib sizdən hesab istəyəcək. Bu mətləbi, əzizlərim, İsanın çox məsələlərində görürük. Ev sahibi səfərə çıxır və evinin ixtiyarını nökərlərinin əlinə verir. Və onların əsla gözləmədikləri zaman ev sahibi səfərdən qayıdır və onlardan hesab istəyir. Mərqosun yazdığından oxuduğum qismət də bunu deyir. İsanın peyrəvləri, oyaq olun. Nə qədər müsibət olar, əgər İsa gəlib sizi oyaq tapmaq əvəzinə yuxuda tapsın. Amma kim gərək oyaq olsun? İsanın dediyi məsəldə elə bil adam gərək daim oyaq qalsın. İsanın dediyi məsəldə bir adam səfərə çıxır və evinin ixtiyarını nökərlərinin əlinə verib hərəyə öz işini tapışırır və qapıçıya əmr edir ki, oyaq qalsın. Qapıçı bilirsiniz kimdir? Qapıçı evin giriş qapısının yanında duran adamdır. Qapıçıya oyaq qalmaq lazımdır. Çünki hamıdan qabaq odur ki, ağanın səfərdən döndüyünü görüb pişvaza çıxar ki, ona xoş gəldin desin. Qədim şəhərləri bir xatırlayın. Şəhərlərin ətrafına duvar çəkərdilər. Və duvarın başında mühafiz qoyardılar. Şəhərin duvarında dərvazalar da olardı ki, onun yanında mühafiz durardı.
Bu mühafizler şehrin adamları tarafından oraya koyulurlar ki ayıq olsunlar. Xüsusən vəzifə başında olan zaman. Bu mühafizler için lap büyük müsibet bu idi ki vəzifə başında yuxuya getsinler. Ama İsa fakat kapıdan istemirdi ki oyaq olsun, peyrəvlərinin hamısından istəyirdi. Və bunu sözlərinin axırında açıqca deyir. Sizə dediklərimi İsa buyurur, hər kəsə deyirəm, oyaq olun. İsa bunu ancaq şagirdlərinə demirdi. Ancaq qeyri-yəhudilərə də demirdi ki, Mərqos İncilini onlara müxatəb yazıb. İsa bunu bütün peyrəvlərinə deyir. İşimiz ne olur olsun, İsa bizden ayıq olmağımızı istəyir. İsa'nın bu sözden amac məqsədi nədir? Onun peyrəvləri necə daim oyaq qala bilərlər? Yəqin ki, o peyrəvlərindən istəmirdi ki, əsla yatmasınlar. Getsimanı bağında hatırlayın, o özü dua edən vaxt, başka şagirdler yuxuya getmişdiler. Bu oyaq kalmağın yəqin ki, başka bir dərin mənası gərək olaydı. Sevgi olan Rəbbimiz, baxın, zalim ağalar kimi peyrəvlərindən mümkün olmayan bir şey ki istəməz. Bədənimiz yorğun olan vaxt yatmağa ehtiyacımız var. Amma yuxudan qalxandan sonra necə? Və çox təəssüf ki, çox peyrəvlər gözləri açıq yuxudadırlar. Daim oturub gözlərini qamaşdırırlar. Ətraflarında nə keçdiyindən əsla xəbərləri yoxdur. Hər şeyi yaddan çıxardıblar, hətta onun qəflətən gələcəyini.
İsa'nın peyrevleri, İsa'ya inanan adamlar necə ayrı yaşayabilirler? Necə bütün zaman uyaq olabilirler? Matta yazdığı İncil'de İsa'dan peyrevlerine 3 məsəl nəqledir və bu məsəllərlə uyaq olmağın və uyaq qalmağın necə olduğunu açıqlayır. Birinci məsəl, gəlinin arxasında duran 10 qızdan danışır ki, çıraqlarını götürüb bəyin pişvazına çıxırlar. İsa buyurur, onlardan 5-i ağıllı, lakin 5-i ağılsız idi. Onlardan 5-i ruhani baxımdan ayıq idi, lakin 5-i yuxuda idi. Ağılsızlar özləri ilə çırağları götürmüşdülər, amma yağ götürməmişdilər. Amma ağıllılar çırağları ilə bərabər öz qablarında yağ da götürmüşdülər. Amma bəyin gəlməyi yubandığına hamısını yuxu bastı və yatdılar. Gecə yarısı qışqırıq düşdü. Bəy gəlir, onun pişvazına çıxın. O zaman qızların hamısı durub öz çırağlarını sahmanladılar. Ağılsızlar ki, yağ gətirməmişdilər. Ağıllılara dedilər, yağızdan bizə verin, çünki çırağlarımız sönür. Ağıllılar cavab verib dedilər, xeyr, bu yağ bizim hamımıza çatmaz. Yaxşısı odur ki, gedib özünüz üçün yağ alasınız. Onlar yağ satın almağa gələndə görürük ki, bəy gəlir və hazır olanlar bəylə gedib toy məclisinə girirlər və qapı bağlanır. O biri kızlar sonradan gelip deyirlər, ağa, ağa, kapını bizə aç. Ama bəy cavab verib deyir, doğrusunu sizə deyirəm, sizi tanımıram. İsa bu məsəlin axırında bunu əlavə edir. Beləcə siz də oyaq olun, çünki insan oğlunun nə gələcəyi günü bilirsiniz, nə də gələcəyi saatı. Bu məsəldə oyaq olmaq, əzizlərim, budur ki, imanımızın əsil bir iman olduğundan arxayın olaq. İçi boş bir iman yox, xəyali bir iman yox ki, yaman günlər yetişdikdə birdən məhv olsun. Elə bir iman ki, Pərvərdigarın özü ilə olan rabitədən qüvvət alır və bundan böyüyür. Və nəhayət bizi qadir edir ki, Rəbbimizin pişvazına çıxaq. Oyaq olmaq, ayıq olmaq, yəni bu, əzizlərim. Çıraqlarımızın kifayətcə yağı olduğundan yəqin tapmaq, arxayın olmaq. Oyaq olmaq, yəni bu ki, sizin vücudunuz müqəddəs ruhdan doludur. Və İsa'nın həyatı ilə siz də dirisiniz. Qoyun İsa'nın dediyi üçüncü məsəli də sizə deyim. Amma bilirəm ki, onun barəsində danışmağa vaxtımız çatmayacaq. Necədir bu məsəli deyəndən sonra bu bərnamədə eşitdiklər haqqında biraz düşünəsiniz. Çıraqlarınıza bir baxasınız. Olmasın kifayətcə yağları olmasın. Aya çıraqlarınızda yağ var. İsa üçüncü məsəlində belə deyir. Bu səfərə çıxan bir adama bənzər ki, evdən ayrılanda nökərlərini çağırıb, malını onların yanında əmanət qoyur. Nökərlərin hər birinə öz qabiliyyətinə görə pul verir.
birine beş, birine iki, birine de ikisə. Ve sonra yola çıxır. Beş kişi alan nökər dərhal gelip o pulla ticaret edir ve beş kişi daha kazanır. İki kişi alan nökər de bu yolla iki kişi daha kazanır. Lakin bir kişi alan nökər gelip yeri kazır ve ağasının pulunu orada gizlədir. Uzun bir zaman keçir. Nökərlərin ağası səfərdən gəlir və onlardan hesab tələb edir. Beş kisə alan gəlib daha beş kisə gətirərək deyir, ağa, sən mənə beş kisə verdin, mən ondan daha beş kisə qazandım. Ağası ona deyir, aferin yaxşı və sadiq nökər, sən az şeydə sadiq oldun, səni çox şeylər üstünə qoyacağam. Gəl ağanın şadlığına şərik ol. İki kisə alan da gəlib deyir, ağa, mənə iki kisə verdin, bax, mən iki kisə daha qazandım. Ağası ona deyir, aferin yaxşı və sadiq nökər, sən az şeydə sadiq olun, səni çox şeylər üstünə qoyacağam, gəl ağanın şadlığına şərik ol. Bir kisə almış olan nökər də gəlib deyir, ağa, sənin nə qədər bərk bir adam olduğunu bilirdim, əkmədiyini yerdən biçərsən, səpmədiyini yerdən yığarsan, onun üstündə qorxdum və gedib sənin pulunu yerdə gizlətdim. Buyur, bu da həmən verdiyim pul. Lakin ağası cavab verib ona deyər, ey pis və təmbəl nökər, mənim əkmədiyim yerdən biçdiyimi və səpmədiyim yerdən yığdığımı bilirdin, hə? Bəs nə üçün o pulu sərraflara vermədin ki, gəldiyim zaman pulumun üstünə mənfəət gəlmiş olsun. Bu bir kisə pulu ondan alın və on kisəli olana verin. Mənim ilahım, əksiyim olmaz. Heç zaman bəhrəli kəmənim solmaz. Səf-səri sularım əsə qurulmaz. Ruhum təzələnib Rəbb iləyəm mən. İsmi şərəfinə haqq yolda mənim. Apara Rəbbindir, qovdur ələmin. İsmi şərəfinə yolda benim, aparan Rabbimdir, qovdum ələmi. Geçsen ölüm zülmət şər vadisini, qorxum yok güc Allah'ım Rabbinin gücündən. Geçsen ölüm zülmət şər vadisini, qorxum yok güc Allah'ım Rabbinin gücündən. Sən, Rəbbim mənim üçün süfrə sərəsən. Başımı məhz edib ətir səpərsən. Qəlbim aşır daşar yalnız fərəhdən. İsmi şərəfinə hər
yok dananin. Apara Rabbindir gordun alemin. İsmi şerafine hak yok dananin. Apara Rabbindir gordun alemin. Geçsen ölüm zulmet şer vadisinin. Korkum yok güç Allah'ım Rabbim gücünden. Geçsem ölüm zulmet şer vadisinin. Korkum yok güç Allah'ım Rabbim gücünden. Rab sevenler ile azizleyin. Rab yolunu sevin, şadını isteyin. Rab sevenler ile azizleyin. Kalbim ömür boyu sözünü gözleyir. Hiç vakit ayırmaram Rab evinden ben.